Səhər saatlarında yağan güclü yağış nəticəsində Qaradağ rayonu Lökbatan qəsəbəsində yerləşən iri ticarət mərkəzlərini su basıb. Məhsullar suyun altında qalıb və sahibkarlara xeyli miqdarda ziyan dəyib. İri ticarət mərkəzinin ərazisini bu formada su basıb, suyun hündürlüyü göz qabağındadır. Nəticədə ərazidə olan mağazalara ciddi ziyan dəyib, eyni zamanda burayla hərəkət edən nəqliyyat vasitələrinin də hərəkətinə çətinlik yaranıb. Əraziyə dövlət yanğından mühafizə və xüsusi riskli xilasetmə xidmətlərinin qüvvələri cəlb olundu. Su basmış yerlərdən suyun çəkilərək kənarlaşdırılması işləri həyata keçirildi. Daha çox zərər ticarət mərkəzinin içərisindəki mağazalara dəyib, hazırda da elə sahibkarlar öz məhsullarını çölə çıxardıblar. Sahibkarlar tam məbləğ deyə bilməsələr də zərərin çox olduğunu bildirirlər. İçəri baxın, görün. Hamısı pis gündən. Salamat qalan məhsulunuz olur? Burada yox. Hamısı suyun içindədir. Hamısı suyun içindədir o. Özü ağ maldır, məktəb malıdır. Məktəbə görə gəlib də bu mal satılmağa, amma çətin ki satılmağa. Hamısı çöldədir burada, görə bilərsiniz. Çöldədir, yarısını yığmış içəri qurulayıb, yarısını da aparmışıq. Başqan var. Ümumiyyətlə tez-tez olur burada belə hadisələr, hər yağış yağında belə su dolur bura. Yağışlarında olur, bəli. Nənə əlaqəlidir? Yəni, möhkəm deyil, ya necə? Yəni, kanalları zəifdir də, çatdıramır. Su ona görə basır, vurur içəri. Açdıq kibdir, püskündədir buralar. Zərər təxminən nə qədər olar? Vallahi hələ onu hesablamamışıq. Çox olacaq böyük ehtimal. Bəs kim qarşılayacaq bunları? İnşallah Allah kömək olar. Nə sığortalıydı sizin məhsullar mağaza? Yox. Yəni, birinci dəfədir belə bir şey olur da burada. Mövcud problemlə bağlı Binə Ticarət Mərkəzinin rəhbərliyinlə münasibət öyrənmək istəsək də cavab verən tapılmadı. Oxşar hal yaxınlıqda yerləşən Sədərək Ticarət Mərkəzində də yaşanıb. Zərərin böyük olduğunu deyən sahibkarlar salamat qalmış məhsullarını qurtarmağa çalışırdı. Ziyan deyil. Demək olar bir 7-8 min. Hələ onu da çıxartmışıq belədir. Birinci cərgədə olan malların hamısı qalıb suyun altında. İndi bir jaluzdan axıb gəlib, pardansa bu tərəfdən gələn su belə bərbat günə salıbdır mallarınızı. 7800 manat mal vermişəm, hamısı suyun içində, palçığın içində. Yığıram kloklara. Aparam evdə yuyam, qurudam, görəm, quruyur, abiyyirik, qurudamırı. Ticarət mərkəzinin mətbuat xidmətindən bildirildi ki, bu vəziyyətlə bir neçə dəfə qarşılaşıblar. Səbəb isə yağan güclü yağışan nasosun gücünün çatmamasıdır. Belə şey yəni, bizim nöqsanımızdır. Yəni, biz yerə bundan ibrət götürək və təzili tədbirlər görək. Elə bilirəm ki, bizim rəhbərlik də bu saat buradadır. Yəni, onlar nümayəndələri ərazin gəzirlər, baxırlar, araşdırırlar. Elə bilirəm ki, qarşıdan bu qış fəsli, payız fəsli gəlir və daha ciddi tədbirlər görüləcək ki, bu cür dəymiş zərərlə rastlaşmayaq. Sahibkarların öz mallarını sığortalayanlar var, sığortalamayan da var. Bunlar da öz mallarını sığortalamalıdırlar. Təbii ki, biz köməyimizi eləyirik. Amma bunun müqabilində sahibkar öz işini bilməlidir və həmişə bu nətər deyim, sığortadan yararlanmalıdır. Ticarət mərkəzinin nümayəndəsi onu da bildirdi ki, hazırda dəymiş zərərin hesablanması istiqamətində işlər aparılır. Nərgiz Elmanqızı, Cavad Qədirov, Mahmud Rövşənoğlu, Feyruz Rasimoğlu, Ayırbə Xəbər.